1918-ci ilin mart ayında törədilmiş vəhşiliklər bütün bəşəriyyətə və insanlığa qarşı qanlı cinayətdir. Birinci vitse-prezident Mehriban Əliyevanın rəsmi Instagram səhifəsində 31 mart Azərbaycanlıların soyqırımı günü ilə bağlı paylaşımında belə deyilir. İllər keçsə də biz Azərbaycan xalqının məruz qaldığı etnik təmizləmənin, terror və soyqırım aktlarının, ona amansızcasına divan tutulmasının ahracısını heç vaxt unutmayacaq. Faciənin günahsız qurbanlarının xatirəsini dərin hüznlə yad edir. Uca Tanrıdan bütün şəhidlərimizə rəhmət diləyirəm. Statın sonu.